Göygöl rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 1 iyul saat 17 radələrində Respublikanın qərb ərazilərində topa yağış buludları müşahidə olunur. Əsasən Kəlbəcər və Gədəbəy rayonlarının bəzi ərazilərində şimşəklə müşahidə olunan intensiv leysər yağıntılar və bəzi dağlıq ərazilərdə xırda dolu düşməsi qeydə alınır. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şərq, cənub-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən yaxın 2 saat ərzində qərb rayonları və dağlıq Qarabağ ərazisində şimşək çaxacağı, leysan yağışlar yağacağı, bəzi yerlərdə dolu düşəcəyi ehtimalı var.